Peterburqun Novaya Vremya qəzetinin xüsusi əlavəsində neçə il qaçaq hərəkatı keçirən Gəncəli Tatarın şəkli verilir. Şəklin altında isə belə bir yazı yazılır: qaçaqlığı haqqında dastanlar söylənilən Qafqaziyə şeytanı Dəlalı. 1906-cı ildə Gəncəli millət vəkili İsmail xan Ziyadxanov Peterburqda birinci dövlət dumasının tribunasından Rus və erməniləri səhsəkə içərisində saxlayan Gəncəli Tatarın dəlal olduğunu söylüyür. Rus məmurlarının özbaşınalığından, onlara güvənən ermənilərin nankor əməllərindən qəzəblə danışan İsmail xan, bu haqsızlıqlara qarşı mərd-mərdanə vuruşan dəlalı kimi qaçaqların, qoçaqların Rus mətbuatında təhqir olunmasını qətiyyətlə pisliyir. Adı sonralar qəzet və jurnallarda yazılan, xalqın dilindən düşməyən dəlalı kimi idi. Heç şübhəsiz, məzlumların dayağı və zalımların qənimi. Onu hər bir azərbaycanlı bu cür tanıyırdı. Və əlbəttə ki, bu cür qaçağın, bu cür qoçağın keçdiyi həyat yolu da keşməkeşli olmaqla bərabər bir çox tarixi reallığımızı özündə əks etdirir. Onun payına düşən ömür yolu Azərbaycanda geniş vüsət alan qaçaqçılıq dövrünə təsadüf edir. Bu, o dövr idi ki, ölkədə qaçaq hərəkatı çar rejiminə və yerli zülümkarlara qarşı mübarizə prosesində yenicə alovlanırdı. Harada ki, haqsızlığa qarşı üsyan var idi, Dəlalı orada birinci idi. Azərbaycan xalqı da öz gördüyü işlərlə igidlik və yenilməz qəhrəmanlıq dastanlarını yaradan qaçaqlarını daim sevib, tərifləyib və qoruyub. Çünki onlar, sadə dildə desək, Azərbaycanın zülümdən qurtulması üçün mübarizə aparıblar. Dağlarda, kəndlərdə, şəhərlərdə həyatlarını təhlükə altına qoyaraq Rus qazaqları ilə vuruşublar. Qaçaqçılıq hərəkatı yalnız Azərbaycan hadisəsi deyil. Dünyanın hər bir yerində, əsasən deyək ki, Avropada, Asiya ölkələrində qaçaq və ona oxşar formada hərəkatlar tarixin bütün dövrlərində olmuşdur. Qaçaqçılıq hərəkatı sözün həqiqi mənasında dövlət nə zaman ki özünün funksiyasını, yəni vətəndaşların təhlükəsizliyini, yerlərdə qanunun, mövcud olan özbaşınalıqların qarşısını ala bilmir, onda xalq kənddə qolu qüvvətli olan, haqqın tərəfində duran, inandığı insanlara müraciət edirlər. Və o inandığı insanlar isə dəfələrlə yerli hakimiyyət orqanlarının işlərinə müdaxilə edib onu düzəldirlər. Hətta o düzəltmədikdə çox hallarda bu ölümlə də nəticələnir. Deyək ki, həmin o qüvvətli adam, nüfuzlu adam ədaləti bərpa eləmək məqsədi ilə həmin ədalətsizə yor verən insana qarşı hətta ölüm hökmü də çıxara bilirdi. Onu öldürürdü və belə olanda isə artıq onun daha kənddə yaşamağa imkanı olmurdu və o kənddən getməyə məcbur olurdu. Qaçaq hərəkatının yaranmasının səbəbi çox zaman şəxsi səbəblər olur. Bəziləri ağa tərəfindən təhqir olunur, zülmə məruz qalır, bəziləri məmurların zülmünə məruz qalır və bu formada onlar dağlara çəkilirdilər və əvvəlcə öz şəxsi haqlarını tələb etmək, sonra isə mübarizənin gedişində kəndin, mahalın, quberniyanın haqqını tələb etmək zəminində mübarizəyə başlayırdılar. Qaçaq hərəkatı böyük bir ənənədir. 19-cu əsrin 70-ci illərindən yaranıb, düz 1917-ci ilə qədər, yəni Azərbaycanda milli hərəkatın kütləvi səziyyə almasına qədər gələn bir dövrə qədər davam edir. Qaçaq hərəkatı kör təbii bir hərəkat olsa da, şəxsi qərəzlilik bir növ zəminində olan bir hərəkat olsa da, sonrakı dövrlərdə Azərbaycan xalqının mənafeyi baxımından böyük əhəmiyyət kəsb edən bir hərəkatdır. Yəni, hərəkat əhalinin öz haqqını tələb etməsi uğrunda olan bir hərəkat idi. 19-cu əsrin ikinci yarısında qaçaqçılıq hərəkatı Azərbaycanda çar idarəsini qorxuya salacaq dərəcədə artır. 1882, 85 və 1890-cı illərdən sonra da bu hərəkat davam edir. O illərdə Qubiya gələn Qafqaz hərbi qüvvələrinin komandanı və mülki idarənin xüsusi müfəttişi general Dondulov Korsakov qaçaqlara qarşı mübarizə aparmaq üçün yerli idarə rəislərinə geniş səlahiyyət verməklə yanaşı, hərbi qüvvələrin də onlara yardım etməsi əmrini verir. Hər şeyə rəğmən, Rus çar idarəsinin heç bir tədbiri Azərbaycandakı qaçaqçılıq hərəkatının qarşısını ala bilmir. Ancaq Rus çarizmi hər vəslə kəndlilərin öz yerlərini tərk etməsinə imkan verməməyə çalışır.
yadda saxlamaq lazımdır ki, qaçaq adi bir insan deyil. Qaçaq adını qazanmaq və ətrafına adam toplamaq və deyək ki, hər hansı bir kətdə, deyək Keçili kəndində polis və yaxud ki, pristav bir kəndlini incidir. O demir, mən gedəcəm quberniyada, qubernatora şikayət eləyəcəm. O deyir ki, mən gedəcəm dağda, misal üçün dəlalı tapacam, mən ona səndən şikayət eləyəcəm. O gəlib bizim məsələmizi həll edir. Yəni, haqsızlığı aradan qaldırmaq üçün bu qaçaqlar o qədər böyük nüfuza sahib olurlar ki, artıq yerli əhali quberniya rəhbərini deyil, deyək ki, pristavları deyil, qaçaqları özlərinin umud yeri bilirlər. Adətən qaçaqların dayağı kəndlərdə onların qohumları, əqrəbaları, onlara rəğbət bəsləyən insanlar olurdu. Həmin insanlar yeri gələndə kütləvi surətdə silahlana da bilirdilər. Amma qaçaq hərəkatı dağlarda olan adamların əksəriyyəti az bir kütləni əhatə eləyirdi. Çünki qaçağın özünün yaşaması var, yeməsi var, silahı var, yarağı var, yasağı var, bunlar vəsait tələb eləyir. Və o boyda dəstəni saxlamaq çox çətin olurdu. Ancaq əhali rəğbətinə arxalanan qaçaqlar demək olar ki, ələ keçməz adamlar olurdular. Qaçaq Kərəmin özü Qazax və Gəncə mahalında böyük hörmətə malik idi. Qat Dəlalının özünün Gəncədə də, Qazaqda da, Tozda da, Şəmkirdə də adamları vardı və yeri gəldi bütün əhalini üsyana qaldıra bilirdilər. Dəlalı deyəndə azərbaycanlı bir igidin xalqla dostluğu, xalqın düşmənləri ilə ədavəti canlanır insanın gözündə. Belə bir mərdanə oğuldan söz açmaq isə yaşadığı dövrdən hətta 100 il keçməsinə baxmayaraq bugün də maraq doğurur. 1775-ci ildə Gəncəbasarın Şəmkir mahalının Keçili kəndində anadan olub alı. Qardaşı ilə birlikdə Qovlarsarı kəndində bir varlıya çobanlıq edib. Qara qızı ütüb yaxşıdır. Ay, Mürad! Atlar yəhərlə! Boşdur. Bəli! Sən də get, kömək elə. Yenə yama tələsirsən, orada nə olur? Ora canavarların oylağıdır. Yenə yığışıblar çayın kənarına. Çox gecəyə qoymuyor. Gecədir, burada quşa qismət olar. Dəlalı öz zəhmətinlə, yəni dolanan, yaşayan yəni bir ailənin nümayəndəsi olub, ailəsi də, özü də. Sadəcə yəni tarixi mənbələrdə göstərilən kimi, ağanın Dəlalının atasını döyüb öldürdükdən sonra Dəlalı əlbəttə ağanın əleyhinə çıxır və qisas alır və qisas aldıqdan sonra aydın məsələdir ki, ki həmən kətdə qala bilmir. Sən, gəl, harada qaldın? İt uşaqları idi. Kəndin hər yerinə adam töküblər. Sən evdəkilərdən müğayət ol. Mən bir-iki gün yer eləyim, özüm sizə xəbər eləyəcəm. Çörəkdən, pendirdən qoymuşam. İki günlük sahabəs eləyər. Nə badə kəndin yuxarı hissəsindən gedəsən. Demək olar ki, hər yer tutublar. Çalış meşənin içərisindən getmə. Sən axtarmaq üçün burada gələ bilərlər. Məndən narahat olmayın. Mən sizə xəbər eləyəcəm. Özünüzdən müqayət olun. Dəlalının Goranboydakı həyatı da bir növ sakit keçmir. O zəhmətlə dolanmaq istəyir və ümumiyyətlə əvvəl olan hadisədən uzaqlaşmaq istəyir. Ona görə Gəncəli İbrahimin sürüsünü otarır, ona çobanlıq eləyir. Amma yəqin ki, zamanə dövrən belə imiş. Göyçüyə sürünü apararkən oranın pristavı, erməni pristavı bir neçə nəfərlə onun qarşısını kəsib sürünü əlindən almaq istəyirlər. Dayan! Haradan gəlib, hara gedirsən, çoban? Harandan gəlib, yaylağa gedirəm. Hanı bəs sürün? Sürü meşədədir, elə onları axtarmağa gedirəm. Bəs sürü kimindir? İbrahim bəyin. Mən də onun çobanıyam, yaylağa gedirəm. Deməli İbrahim bəy. Çobanların danışdığı alı deməli sənsən. Amma heç görünüşündən adam öldürən oxşamırsan. Həbs eləyin onu. Tutun onu, qaçır! Thank you.
Ora bax. Atışmanın gedişində alı pristavı öldürür. Və starşınalar, pristavın ətrafındakı starşınalar onun gülləsinin qurtarmasından istifadə eləyib, alını həbs eləyib salırlar Kəvər qalasına. Lakin dostu İsa bəyin köməyi ilə o Kəvər qalasından qaçmağa müvəffəq olur. Dostu İsa Dəlaliyə yardım göstərdikdən sonra, həbs olunma və ölmə təhlükəsindən qurtardıqdan sonra əlbəttə Ali yenidən öz yəni doğma kəndinə qayıda bilmir və bununla bağlı da yəni Çıqqaçaq hərəkatının ki, ən parlaq yəni nümayəndələrinə çevrilir. Bir neçə gün buralarda qalmalısan. Sabahdan kənddə səni axtaracaqlar. Mən biraz sənə yemək də gətirmişəm. Sağ ol. 3-4 gün səni görər, yeni gətirəcəm. Narahat olma. Ağaların çinovniklərinin əlindən bezib dağlara səpələnənlər çoxdur. Onlar hamısı eşitələr sənə qoşulacaqlar. Mən indi qayıtmalıyam kəndə. Mənim kənddə olmamağım şübhə yaradı. Yaxşı. Mən yenə gələcəm. Oldu. Di salamat qal. Görüşərik. Özünə müqayət ol. Sağ ol. Oldu. Hələlik. Sağ ol. Patronları yaddan çıxartma. Narahat oldum. Alının şücaəti qısa vaxt ərzində dildən dilə dolaşır. Nə dayanırdı bu qaçaqlığın, qoçaqlığın kökündə? Əlbəttə ki, qorxmazlıq, yenilməzlik və qisas. Bugün Dəli Ali haqqında bir çox tarixi gerçəklikləri özündə əks etdirən rəvayətlər dolaşır. Şücaətli və dəliqanlı olduğu qədər də maraqlı insan olub Dəli Ali. Deyilənə görə bir gün öz dəstəsini də başına toplayıb Leyli Məcnun tamaşasına baxmağa gedir. Burada Məcnunun Leyliyə görə onun atasına yalvarması alnı özündən çıxarır. Tapancasını götürüb göyə bir atəş açır. Aktyora deyir ki, ayə sən kimsən ki mən olan yerdə qızı vermirsən? Leylinin atasının obrazını canlandıran aktyorun öləcəyindən qorxan Gəncənin el atası Ələkbər Bərəfbəyli və digər Gəncə ziyalıları hər nə qədər alını başa salmaq istəsələr də ki, ay dəlalı, bu tamaşadır və aktyor yazılanı oynuyor, alını başa salmaq olmur ki, olmur. Dəlalı öz dediyini deyir və nəticədə təbii ki, senari dəyişir və atasından qızını istəyən Məcnun anındaca hə cavabı alır. Təbii ki, bu qəhrəmanımızın dillərə dastan olan yalnız bir rəvayətidir. İllər keçir. Dağları özünə məskən seçən alının yanına çar idarəsinin və ağaların zülmündən bezən igid oğullar yığışır. Haqsızlıqla üzləşən yerli cəmaat onun yanına şikayətə gəlir. Bir nəfər gəlir Dəli Alının yanına ki, deyir, mən tacirəm, deyək ki, mən buradan gedirəm, İraqa gedirəm, yolda tutdurar mənim... Yükümdə nə var idisə, karvanda nəyim var idisə, hər şey eləmdən aldılar. Heç maraqlanmır. Bu demir ki, yaxşı, səni kim soydu onsa bu bilmirdi bunun kimin soyduğunu. Deyir, bala, sənin nə qədər xərcin bacı, sənə nə qədər ziyan dəyibdir. Misal üçün, deyir, 5000. Deyir, al bu sənin 5000-ün get, mən səni soyanı tapıb pulum alaram. Yəni, bu qədər böyük səxavət sahibi, bu qədər böyük ürək sahibi olan insana demək olar ki, Gəncəbasarın hər bir yerindən Hər bir yerindən müraciət eləyirdilər. Ay, Məhəmməd. Nə olub? Gələn var deyəsən. Bəs? Sən düşə bə, tez ol. Ağaçların arasında kimsə göründü. Get, get. İndi yolda görünəcək. Nə qəşəyi gəlir? Dur. Tacir Əhməd, tanıyıram. Dur, gedək kişini qarşılayaq.
Salam Aqsaqqal. Aleyküm əsalam. Nə yaxşı bu tərəflərə? Alı ilə görüşəcəm babala. Arxanıza gələn yox idi ki? Xeyr, ehtiyatlı gəlmişəm. Gedə yanda. Gedəyin. Gözlər burada, xəbər eləyim. Şəhərdən gələn var, səni görmək istəyir. Kimdir? Qadir Əhməd. Kim? Qadir Əhməd. Getdik. Salam, əleyküm, ay kişi. Salam, salam. Hoş gəlmisən. Nə yaxşı bizləri yad eləmisən. Al, başımı oyun açıblar. Kim? Mən aldadıb 5000 manat pulum aldılar. Mən də ki, tacir adamım. Qaytarmasalar batdım. Yaxşı, nədir sənə mane olan pulu qaytarmağa? Pulum alan adam Pristavın qohumudur. Qoyan bu yan eləsən, olan qalanın da əlimlər olacaqlar. Ay, Məhəmməd. Qaçdıram. Gə bura. Ged oradan, 5000 manat pul gətir. Qaçdı. Gəl görüm, buyur görüm. Sən heç narahat olma. Onların hamısını məhv edəcəyik. Onun burada yatağı var. Mən onu öyrənib, sənə pulların hamısını qaytaracağım. Ver görüm bunu. Götür bunu. Yox, yox, yox. Mən səndən bu pulu ala bilmərəm. Götür, heç narahat olma. Burada 5000 manat pul var. Bu pulu mən sənə verirəm. Onun boğazını üzüb hamısını alacaq. Yox, yox. Mən bu pulu ala bilmərəm. Bu kişini aparın yola salın. Yeməkdə zaddan verin. Qoyun dincəlib rahat getsin. Dur ay kişi, yaxşı yol. Uğurun axı. Sağ salamat. Yaxşı yol. Allah səndən razı olsun abi. Çox sağ ol. Bəlalının, Gəncənin zadəkan ailələrindən və Azərbaycanın görkəmli şəxsiyyətlərindən əlaqəsi 1905-ci ildə baş verən, yəni ermənilərin və Çar Rusiyasının himayəsindən ermənilərin xalqımıza qarşı törətdiyi vəhşiliklərdə Dəlalı əlbəttə difai firqəsinin rəhbərlərinin tövsiyəsində ki, erməni qırğınının qarşısının alınmasında çox mühüm rol oynamışdı Dəlalı və onun dəstəsi. O dövrün mətbuatında Dəlalının fəaliyyəti barəsində xeyli məlumatlar var. Bunlardan biri Mir Möhsün Nəvvab 1905-6-cı illərdə yazdığı qeydlərində təxminən belə bir şey danışır ki, ermənilər rusların təhriki ilə Gəncə əhalisinə divan tuturdular. Qarabağdan, xüsusilə Qarabağdan erməni Marsetsin oğlu Sancaq deyilən bir nəfərin dəstəsi Gəncəyə gəlib 3 nəfər günahsız müsəlmanı öldürmüşdür. Bu məsələdən Dəlal da xəbərdar olur və başının dəstəsindən Gəncəyə gəlir. Dəlalı özü çox tədbirli və taktikal adam idi və ümumiyyətlə hərbi işdən başı çıxırdı. Ona görə də döyüşə girməmişdən qabaq yolu, izi, ermənilərin geri çəkilməli olduğu körpüləri, müəyyən yerləri kəsirdi ki, onların geri çəkilmə imkanı olmasın və hücum qəfil olsun. Bu, Dəlalının yüksək tədbirli iş görə bilmək qabiliyyətindən xəbər verir. Alı, alı! Nə olub? Orada 5-6 atlı gördüm səfərlərimsə. Nə? Düşmənlərdəndir. Getdik, gəlin, cəld olun. Sən belə, düşməni qaçmaq imkan verməyin. Siz belə. Oldu. Cəld. Zeynəb Arxamca, cəld ol. ...1905-ci il hadisələrində Dəlalının ermənilərə qarşı, yəni erməni qırğınlarının, müsəlmanlara qarşı ermənilərin törətdiyi qırğınların qarşısının alınmasındakı fəaliyyəti yerli əhali tərəfindən çox rəğbətlə qarşılanır və Ali demək olar ki, bu hadisədən sonra onun hörməti istər yerli əhali, istər ətraf Gəncəbəsər ərazisində çox köhürmətli, yəni hörməti birə min qalxır. Və hətta yəni Gəncənin çox varlı, eyni zamanda tanınmış şəxslərindən biri olmuş Məşəd Ağarızanın, Zərgər Ağarıza tərəfindən ona bəzi mənbələrdə yatağan, bəzi mənbələrdə qılınç hədiyyə olunması göstərilir. Dəli Aliyə məmurlara,
Çar idarəsinin özbaşınalığına və erməni özbaşınalığına qarşı mübarizədə Gəncənin tanınmış simaları da kömək edirdilər. Bunlardan biri Bala Məşədidir. O daima Dəli Alının dəstəsindən əlaqə saxlayırdı. Bir neçə dəfə də onun dəstəsi ilə bir yerdə ermənilərə qarşı döyüş əməliyyatlarında iştirak eləmişdi. Bir neçə erməni hücumunun və hiləsinin qarşısında almışdır. Ermənilərin ümumiyyətlə uzun illərdən bəri, deyək ki, Azərbaycan torpaqlarına qədəm qoyduğu vaxtdan bəri yerli əhaliyə qarşı mübarizə aparmaq üçün onların silahlanma tədbirləri var və bu silahlanmanın metodu, bu silahlanmanın yolları da artıq geniş tədqiq olunubdur və ermənilər bunun üçün yerli ermənilərdən toplamış olduğu pullu vasitəsi ilə gedib xarici ölkələrdən, xaricdən və yaxud ki, deyək ki, hətta müəyyən faktlar var ki, Zaqafqaziya canişinliyi hərbi idarəsindən də belə silahlar ala bilirdilər. Və o zamanlarda mənbələrdə göstərilir ki, Gəncəbasar ətrafında olan ermənilərin silahlanmasındakı vəziyyət bir qədər onları təmin etmirdi. Yəni, silahlarla az təmin olunmuşdular və pul toplayırlar. Pul toplayırlar və o zamanlarda xüsusi poçt yolları var idi. O poçt yolları ilə hərəkət etsinlər və gedib Tiflisdən mi və xaricdən silah alıb gətirsinlər. Bu hadisəni Bala Məşədi eşidir. Bu hadisəni Bala Məşədi eşidir və təcili şəkildə bu məsələni Dəli Aliyə bildirir və bunlar birləşərək Molla Cəlilli yolunda həmin poçt, göyək ki, poçt tamamilə başqa bir məqsəd üzrə hərəkət edir. Amma əslində qalanda o ermənilərin toplamış olduqları pul idi ki, gedib silaha çevrilməli və gəlib sabahları Gəncəbasarda Azərbaycanın türklərin başına yağmalı idi. Səsinizi kəsin. Sizin məqsədiniz qara camata alladıb, pullarını silaha verib üstümüzə tuşlamaqdır, hə? Alıcaq, alıqamı, çirin bax, alıcaq. Alıcaq, nədir bax? Səsini, erməni, səsi gidirəz, şantıqa. Onu unutma ki, mənim məqsədim səni kimi donuzları Bizim məcbur elədiklərinə görə onları susturmaqdır. Qasım, eşidirəm Ali. Apar onu. Baş üstə. Özünü götür ondan. Şandıq Ali ya. Qasım. Amota, amota. Qasım, bu tərəfə dur hanım gəlir. Gel. Baxın, bunları gəlir. Get dedim. Baş üstə. Cəld ol. Buyur Ali. Silahlar da götür. Ali. Xanım Ali, bunları istihbarlı adam tap. Göndər Gürcüstana. Bu uşaqlara silah alıb gətirsinlər. Gərək bizlərdən bir nəfər Tiflisin yolunu tanıyan ola. Onların əl ayağının açılmağını imkan vermək olmaz. Mən bilirəm onlara nə edəcəm. Bu günlər biz çox sakit danışırıq bu hadisələrdən. Amma bu hadisə öz əhəmiyyətinə görə, o bizim tariximiz nöqteyi-nəzərincə o qədər böyük hadisədir ki, deyək ki, istila olunmuş, deyək ki, hətta of tüfəngləri belə yığılmış, heç bir müqavimət göstərmək imkanı olmayan bir xalqın silahlandırılması və özünü müdafiə etməsini Bala Məşədi və Dəli Alı çox yüksək səviyyədə yerinə getirmiş və bu demək olar ki, minlərlə, on minlərlə Azərbaycan türkünün öldürülməsinin qarşısını ala bilmişdir. O zamanlar ermənilər bir neçə dəstə düzəldib Gəncənin məhəllələrinə hücum edirdilər. Kəndləri sapıb talayırdılar. Buna görə də Gəncənin möhtərəm şəxslərindən biri olan Ələkbər bəy Rəfibəyli Dəli Aliyə ona yardım etməsini xahiş edir, əhaliyə yardım etməsini xahiş edir. Ələkbər bəyin Gəncədə və Dəli Alının yanında böyük hörməti vardı. Ona görə də Dəli Alı onun heç bir xahişinə rədd cavabı verə bilmirdi, ona xüsusi ehtiram göstərirdi. Baba, sənin dağlarda gördüyün işlər tərifə layiqdir. Mən sizə inanırım. Siz bizə köməkli eləməlisiniz ki, Biz bu ermənilərin əlindən canımızı qurtaraq. Bizim silah sursatımız yoxdur. Ona görə də biz sizdən köməkli istəyirik. Sən bu işi bacaracaqsan. Böyük məmnuniyyətlə, bəy. Ermənilərin hansı kəndlərdə özbaşlarıq törətdiklərini mən yaxşı bilirəm. Bu haranlığın qarşısını necə kəsmək lazımdırsa, onu da bilirəm. Abi, sən dəstəni götür. Əvvəlcə Gəncənin məhəllələrinə hücum eləyən ermənilərin qarşısını al. Bizim qüvvəmiz çatışmır. Sənin bu işin öhdəsindən gələcəyinə əminəm. Mən öz başımın dəstəsi ilə onların hamısının dərsini verəcəm. Bundan heç narahat olmayın. Hər şey qaydasında olacaq. Bu gördüyün alıçı var, bu alıçı var. Bütün ermənilərin hamısını kökünü kəsəcək. Hamısını. Heç narahat olmayın. Aşının dəstəsi ilə Gəncədə ermənilərə qarşı müqavimət hərəkatına rəhbərlik eləyən Dəli Alı uğurlu bir əməliyyat keçirib erməni kəndlərini mühasirəyə alır. Mühasirədə ermənilər o qədər təşvişə düşürlər ki, Vəziyyətdən çıxmaq üçün Gəncənin qubernatoru Bannerə müraciət edirlər. Banner
Gəncədə böyük ehtiramı və hörməti olan Rəfibəyliyə müraciət eləyir və ondan dəlal ilə vasitəsi olmağı xahiş eləyir. Əlbəttə, Ələkbər bəyin sözü, onun hörməti Alıdan ötəri çox böyük şey demək idi. Mən bayaqlar qeyd elədim, yəni qaçaq hərəkatı nümayəndələrinin içində yeganə adamdır ki, yerli, milli, yəni vətənpərvər bəylərlə bilavasitə ünsiyyəti olubdu. Və ondan sonra əlbəttə ermənilər yəni mühasirədən ki, həmin mühasirəni Alı götürür və özünlə bərabər, yəni o silahlı, yəni dəstəsinlə bərabər Alı yenidən dağlara çəkilir. Əlbəttə, yəni qaçaq hərəkatının xüsusilə Dalalı kimi bir təfəkkürdə və mərdlik və cəsarətdə olan şəxsiyyətin dağlarda qalmasından ötəri, əlbəttə və eyni zamanda biz nəzərə alsaq ki, Çar imperiyası onu təqibə məruz qoyurdu. Burada silah, eyni zamanda ərzaq məsələsi mühüm bir məsələ idi. Və bunu göstərirdi ki, yerli əhali tərəfindən Alı, ki, əhali əgər Alıya və onun dəstəsinə dəstək verməsəydi, əlbəttə, yəni bu hərəkat çox uzun, yəni davam etməzdi. Alı, of hazırdır. Ha, get pişir, gəlirik. Alı, hava çox buludludur. Belə getsə yağışa düşəcəyik. Bəlkə uşaqlardan birini göndərəsən silah dalınca. Ha, düz deyirsən. Qasım, Eşdirəm Alı. Get gör, Məhəmməd, nə oldu? Silahları gətirdi mi? Yağış artsa biz gedə bilməyəcəyik. Boşdur, boşdur. Deyirəm, bu dağların havası belədir də. Gəh yağır, gəh külək əsir, gəh də ki qar. Zeynər, sən narahat olma. Qoy silahlar gəlsin, yağış düşməmiş burdan çıxıb gedərik. Məhəmməd. Eşdirəm. Sənin bir quşu pişirməyin nə oldu? Bir dəqiqə hazır olur. Alışdır görək. Sizə bir dəqiqə ovdan gözəl yemək pişirəcəm. Acından laf qarnımız quruluyor. Gəl doğum. Alı, gəldilər. Ha, qoy gəlsinlər. Gəlin. Bax, xoş gəldin. Salam, salam, xoş gördük. Nə yox, nətər gəlir çıxa bildin? Bir səhər gəldik də, yağış imkan vermədi. Ha, yağış buralarda tez-tez olur. Yaxşı, silahları gətirə biliriz. Bir ara bir silah gəlib, aşağıdadır. Gedək bax. Tapdıq. Buralara göz qulaq ol. Biz indi silahları götürüb gəlirik. Qasım, sən də yemək məşğul ol. Məhəmməd, Zeynəb, getdik. Göstərilir ki, erməni silahlı dəstələrinin əlindən zara gələn 88 içində yaşayan Gəncə sakinlərindən kimin əli dara düşürdüsə də mütləq aşkar və ya gizli yolla Dəli Alıya pənah gətirirdi. Namusu tapdalananda, evi talananda, pulu əlindən alınanda hər kəs Dəli Alıdan pənah istəyirdi. Kənd cəmaatı elə bu xüsusiyyətlərinə görə Dəli Alı və onun qaçaq dəstəsini çox sevirdi. Cəmaat da Alının arxasında idi. Alı bu yola xalqdan güc alaraq çıxmışdı. Yerlilərin Alıya belə dəstək göstərməsi təbii ki, Rus və erməniləri narahat edirdi. Hər bir kənd və yaşayış məskənində Dəli Alının kifayət qədər tərəfdarı var idi. Onlar daim ayıq vəziyyətdə kəndlərdə gizlənir, lazım olan vaxtda ayağa qalxırdılar. Tədbirli və qisasçı həmyerlilərimiz zəruri zamanlarda difai təşkilatı ilə birləşib, ermənilər tərəfindən törədilə biləcək bir çox qırğının qarşısını almaqda millətə faydalı olub. Difai məğlub edilmiş xalqın ümid və pənah yeri hesab olunurdu. Artıq bugün ispat olunmuş bir fakt da Dəlal ilə difai arasında olan münasibətdir. Ümumiyyətcə, Dəli Alı difainin əsas zərbə qüvvələrindən biri hesab edilirdi. Dünən ağalara qarşı vuruşan Gənc Alı artıq ömrünün orta çağında difai ilə birləşir. Ümumiyyətlə, difainin bir xüsusiyyəti var idi ki, burada qaçaq da, ziyalı da, yəni hər bir kəs birləşmişdi. Dəlalı da difainin məramnaməsinə sadiq idi və o, öz millətinin bədbəxtliyi üzərində erməni millətinin saadət və xoşbəxtlik qurmasına əsla yol verməzdi və bunun öhdəsindən uğurla gələrdi. Göstərdiyi qəhrəmanlıqlar, lazım olan anda xalqın köməyinə çatması zamanla Dəli Alı haqqında rəvayətlərin yaranmasına səbəb olur. Onun vurğunu çox idi. Sadə vətəndaşı da, tanınmış ziyalısı da xalqın qeyrətli oğlunun şücaətinə pərəstiş edirdi. Aşıq Ələsgərin onun haqqında bir dastan yazması da Alının əzəmətindən xəbər verirdi. Bala Məşədi, Hacı Əli və Məşədi Səməd Zeynalabdı bəyin toyuna girişkirlər. Toya çatanda soruşurlar ki, toyu aparan aşıq kimdir? Bunlara deyirlər ki, cavab verirlər ki, toya aparan Aşıq Ələsgərdir. Bala Məşədi soruşur ki, Aşıq Ələsgərdirsə o Dəli Alıya tərif dedi mi? Çünki hamı bilirdi ki, Aşıq Ələsgərin yanında Alının böyük hörməti var. Cavab verirlər ki, yox. Bala Məşədi qayıdır, mən gedib toyda özüm şəxsən yoxlayacağım. Əgər o Aşıq Ələsgərdirsə, heç. Əgər Aşıq Ələsgər deyilsə, onda məndən incimə.
Ay, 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 dayan görmə kişi. Ay, haradan gəlib, hara gedirsiniz? Düş görmə aşağıdan. Mədəndən gəlirik. Ay, ana uşağı, ay, yerə tök. Mən gecə mədənə gedib gələndə, sən günüz ananın qucağında qundaqda idin, ha, bala. Ay, haradan gəlib, hara gedirsən? Ağrın qalım, gələn toyundan gəlirik. Xoşlaq yaylağında, 15 gün toy çalmışıq şəhətlərimdə yanında. Ay, sən kimə gələk gəlirsən, aşıq? Aya, 15 gün dağın kəlləsində toy olar. Ağ boyda cəmaatda yemək içmək çatdırmaq olar. Aya, toy 2 gün gedər, 3 gün gedər. 15 gün nə də? Aya, düzünü de. Ağrın qalım, düz sözlü, atalar sözü var. Eşmiş olarsınız ki, aşıq gördüyünü çağırar. Biz nə görmüşük, onu da deyirik sizə. 15 gün toy çalmışıq, Allah elə cəmaatı var eləsin. Xərcimizi də, bizim zəhmət haqqımızı da veriblər. İndi də varıb çıxıb gedir. Yaxşı, əgər bir halda ki, sən aşıq ələsgərsən. Bir də görüm bu toyun bir aqsaqqalı, qara saqqalı, böyük kiçik kimi idi. Hə, ağrın alım, düz sözü. Atalar sözü var, eşmiş olarsınız ki, aşıq gördüyünü çağırar. Biz nə görmüşük, onu da deyirik sizə. O toyun gözəl aqsaqqalı vardı. Bu aqsaqqallardan mən deyəcəm siz qulaq az. Alı, özü, məclisə gələndə mətəl qaldım işlərinə. Aya, bu alı kimdir? Səsi sorağı bütün çöllərə düşübdür. Atamı Sərdar oğlu, Sərim qurbandı Sərinə. Səxavətdə əla gördüm, yazdım hətəm dəftərinə. Şabaşa 500 qızırlar işlədi qəpik yerinə. Neçə mücrülər açıldı sərrafın dükanı kimi. İşlərində bir seyit var idi. Onlara rəhbər kimi idi. O ki, Məşədi Məhəmməddi, bir nər oğlu nər kimidir. Qızıl Hacıla Allah verdi, Malikə Əcdər kimidir. Min yaşasın İsmaili, nərəsi Heydər kimidir. Xoş vulaqda meydan açdı, kör oğlu meydanı kimi. Ağrın alım, aşı gördüyün çara. Nə görmüşük, onu deyirik biz. Yaxşı. Onda belə elə, ələsgər. Mənim bu dostlarım üçün, mənim üçün bir gözəl dastan söylə. Biz gəldik, siz getmişdiniz. İndi gərək bizim adımı tuşa o dastana. Yox, ağrın alım. Aşığı, qaçağı el saxlayıb. Tarxan babalarımızdan bizə yadigar qalıbdır. Mənim bu şərtlərim qorxusundan dodağı yedi yerdən çatlayıb qan axır. Biz də ev satmamışıq, məhlə satmamışıq. Allah elə var eləsin, 950 Nikolayın qızıl onluğu var burada. İndi yamını siz götürün, ya istəyirsən bunu 50 min eləyin verin bizə. İstəyirsən isə tərfə adınız düşdün. 10 qızıl məndə. Aşıq, tərifin xoşuma gəlməsə, 950 qızıl da alacağım. Götür. Cibiniz dolu olsun, Allah həvəzin versin, Allah elə cəmatımızı var eləsin. İndi ələskər babanız, görək öbür xanası, necə deyir, sizə can sağlığı. Gəli alı, yalnız Azərbaycan sərhədləri içərisində deyil, artıq Rusiya imperiyası içərisində ad qazanmış qaçaqlardan biri idi. Və 1913-cü ilin fevral ayında Romanovlar imperiyasının 300 illiyi idi. Və 300 illiyi münasibəti ilə Peterburqda böyük təntənəli yığıncaq təşkil olunurdu. Və burada Çar Qafqazdan gələn xəbəri, Qafqazda qaçaqlar içərisində xüsusilə dəli alının Rus qüvvələrinə vermiş olduğu ziyanı bilirdi. Və ona görə də Çar Romanovların 300 illiyi münasibəti ilə dəli alı ilə barışmaq qənaətinə gəldi. Hoş gəlmişsiniz, hoş gördük. Sağ olun. Sizin bu şücaətiniz, qəhrəmanlığınız Peterburqda hamıya məlumdur. Bu da bir xoşaldır ki, siz bizim qərargaha qədər gəlmişsiniz. Özü də silahsız. Onu da yaddan çıxart başı. Qərargah da bizimdir, torpaq da bizimdir. Mən istədiyim yerə öz torpağımda silahsız getməyə həmişə hazıram. Əslində siz ehtiyat eləməlisiniz ki, başqasının torpağındasınız. İmperator həzrətləri sizin bu şücaətinizi nəzər alıb, sizə hədiyyələr göndərib. Minnətdarımı bildirirəm. Bir də ki, bu məsələni sülh yolu ilə həll etmək lazımdır. Artıq qan tökülməsin. Onu da yaddan çıxartma ki, qan tökəndə birinci növbədə Rus əskərləri və o erməni işğalçılardır. Onların kökünü kəsmək lazımdır. Siz də o qədər mərhəmətli deyilsiniz. Ancaq bütün bunlara baxmayaraq, Əla Həzrət İmperator sizi
ziyafətə dəvət edir. İmkan dairəsində, vaxt tapıb gələr. Bir də ki, o sizin haqqınızda əv fərmanı imzalayıb. Fərmanı gətirin. Bu fərmanı isə, bax, buyurun, əv fərmanıdır, o sizi əv edir. Sağ olsun, minnətlərimi bildirəm ona. Mənim salamını çatdırarsın. Ha, bir də ki, o hədiyələri atlara yükləyin. Alını da yola salın, geçsin. Güzel dəqiq. Sağ ol. Sağ salamat. Sədai Həq qəzeti 21 may 1914-cü il tarixli sayında yazır. Çox məşhur qaçaq Dəli Alı əhv olunub. Ondan ötürü ki, yeni hadisələr baş verməsin. Dəli Alı rus soldatları, çinovnikləri ilə döyüşməsin və onlara güllə atmasın. Çox qəribə bir hadisədir. Dövlət qaçaqla barışır. Dövlət qaçaqdan istifadə eləməyə çalışır. Amma burada bir hadisəni də mən deyə bilərəm. Bəzi hallarda, deyək ki, bizim tarixi ədəbiyyatımızda bu məsələyə çox fərqli münasibət bəsləyirlər ki, Romanovlar, 300 illik Romanovlar imperiyası Dəli Alıdan qorxdu, geri çəkildi və ondan barışmağa çalışdı. Bu məsələ doğrudan mı elədir? O, Dəli Alıdan qorxduğu üçün onu əff elədi. Amma Romanovlarda, yəni Rusiya çarlarında belə bir xüsusiyyət var idi. Ona görə də bu qüvvətli qaçaqları da özünə tabi etmək, ondan istifadə etmək, müəyyən adamları götürmək, hətta o mənbələrdə Qandal Nağı ilə Dəli Alı arasında olan hadisələr var. Yəni bu məsələləri həll etməyi yerdə, misal üçün bunları bir-birlərinə qarşı vuruşdurmaqla onları aradan qaldırmağa çalışıb elə tədbirlərdə işlədirdi. Yəni, Romanovlar imperiyasının 300 illiyi münasibəti ilə Qafqazda çox ad çıxarmış qaçağın birini və o dövrdə Qafqaziyə şeytanı adında adlandırılan belə bir qaçaq alı ilə barışmaq, onu əff etmək haqqında sərəncam verir. Bütün bu təriflərə, təntənlərə baxmayaraq, çar məmurları yenə də ehtiyatı əldən vermirlər. Onlar Dəli Alını hər yerdə izləyirdilər. Bəzi adamları hədə qorxu ilə əl almağa çalışırdılar ki, onlar Dəli Alını ya öldürsünlər, ya çara təhvil versin, hökumətə təhvil versinlər. Bunlardan biri olan, çox imkanlı adam olan, özü də Alı ilə tanış olan bir şəxs, adı Gözəl İsmailoğlu adlı bir nəfəri də hədə qorxu ilə Dəli Alını ələ verməyə təşviq edirlər. Lakin Dəli Alının dostu olan adı Gözəl İsmailoğlu deyilən bu şəxs həmişə Dəli Alını bütün məsələlərdən xəbərdar eləyərdi. 1917-ci ilə qədər Alı yenə də fəaliyyətini davam etdirir. Yenə də dağların sahibi olur. Hansı bölgədə ədalətsizlik gördü, o bölgəyə özünü yetirər və ədaləti bərpa edərdi. Ancaq 1917-ci ildə ermənilər və Çar Rusiyası məqsədlərinə çatırlar. Alı vurulur. Beləliklə, Dəli Alı öz satılmış mehdəri Kərəm tərəfindən vurulur. Buna baxmayaraq, o yalnız 7 gündən sonra dünyaya əbədi olaraq gözlərini yumur. Və bu müddət ərzində öz yaxınlarına, öz dostlarına deyərmiş ki, əşi, bir namərdin gülləsindən öləsi deyiləm ha. Dəli Alının dəfn prosesində maraq doğurur. Yəni, Qarasçı kəndindən düz İmamzadə məzarlığına qədər qəhrəmanımızın nəişi minlərlə insanın çinində gəlir. Bu gün də Dəli Alı haqqında olan rəvayətlər, Dəli Alı haqqında olan müəyyən gerçəkliklər insanların dilində dolaşır. Bu isə o deməkdir ki, igid ölər, adı qalar.